Konstitusiyanı dəyişənlərin tərəfdarısınız, yoxsa konstitusiyanı dəyişənləri dəyişməyin tərəfdarısınız? Konstitusiya müsbət tərəfə, yəni necə deyim, daha əlverişli, cəmaata, millətə xeyir verəcək bir yöndə dəyişəcəksə, onda mən o dəyişənlərin əleyhinə çıxmağın mənası olacaq. Yəni, çox mənası bir hərəkət var. Amma xalqa xeyir eləməyəcəksə, əlbəttə ki, konstitusiyanı dəyişənləri dəyişmək tərəfdarıyam. Düşünürəm ki, konstitusiyanı dəyişdirənlərin dəyişdirilməsini istəyir adam. Konstitusiya dəyişdirmək istəyənlərin dəyişdirilməsini. Konstitusiyanı o qədər dəyişiblər ki, marağında deyiləm heç. Yəni, gündə bir şey əlavə edirlər, özlərinin xeyrinə olan. Ona görə heç vaxt maraqlanmamışam konstitusiyada nə dəyişiklik olur, nə dəyişiklik olmur. Onsa nə olursa, hökumətin xeyrinə olur. Konstitusiyanı dəyişmək bizim əlimizdə olsaydı, biz çoxdan dəyişərdik. Konstitusiya dəyişdirənləri dəyişilməsi. Konstitusiya dəyişənlərin dəyişilməsi. Niyə də yox? Valla, məncə konstitusiya da dəyişsin, ölkə də dəyişsin, sistem də dəyişsin, kim harada nə tuturamsın dəyişsin də, yəni. Onsa dəyişə-dəyişə qeyriyik də, yəni. Dəyişə inkişaf edir. 80 milyon büdcədən pul götürməsi üçün giz-giz oyunlar keçirik, onu da dəyişdirək, nə var dəyişdirək də, məncə daha yaxşı olur. Nə birincinin, nə ikincinin konstitusiyanın dəyişməsinin baş tərəfdarı deyiləm. Səbəb? Səbəb çünki, deməyim də, sonra mənə də basdılar. Yo, basmayacaq. Nə bilim, tərəfdarı deyiləm də, çünki konstitusiya yazılıbsa bir dəfə, onu niyə dəyişdirilsin ki? Yəni, bu oyuncaq oyuncağı deyil. Konstitusiyada maraqlı maddələr əlavə olunacaqsa, o dəyişikliklər işə yarayacaqsa, o dəyişikliklər hətta doğrudan da bir nəticə verəcəksə, problem yoxdur dəyişilsin. Amma nəticə verməyəcəksə, dəyişimlər böyük bir şəkildə deyilsə, dəyişilməsə də bir önəm daşımar. Ya, mən istəyərdim ki, necə deyim, necə dəyişsin. Dəyişməsin. Azdan yoxsa çoxdan? Dəyişməsin, dəyişməsin. Azdan çoxsan. Nədir ala bu? Yo, azdan çoxdan nə demək ki, başa düşmədim onu. Konkret dəyişilsin, yoxsa dəyişdirilməsin? Yo, dəyişdirilməsin, yaxşıdır belə, normaldır. Dəyişdirdi, dəyişdirmədi, onsuz da dövlət vətəndaşlarına zidd deyirlər. Deyilər, dövlət vətəndaşlarının xeyrinə bir şey demirlər, dəyişdirmirlər. Amma dəyişdirdilər, fərqi yoxdur bizim. Konstitusiyanı dəyişdirənlərin dəyişilməsinin qərarını. Xalqın əleyhinə olan şey, əlbəttə ki, mən də xalqın bir nümayəndəsiyəm, mən əleyhinəyəm. Xalqın nə ki, leyhinədir, əlbəttə ki, onlar razı olaram ki, xalqın ümumiyyən, bu xalqın nümayəndəsənsən və yaxud da hansısa bir vətəndaşdır, hə, onun leyhinədir bu. Ona bütün xalq, bütün yəni millət razı olar. Ümumiyyətlə, konstitusiyanın ləğv olunmasının tərəfdarıyım. Səbəb? Zor da belə. Deyirəm, onsuz konstitusiya bilmirəm, eləmirəm. Bilmədiyim şeyin olub-olmamağı mənə nə dəxlisi var ki? Səbəb nədir bilirsin? Səbəb odur ki, maraqlıdır öyrə. Səbəb nədir maraqlı olmaq? Öz qanunlarım var da. Və sonra? Məsələn, şimdi gəzirəm belə. Bu qanunlar nələrdən ibarətdir? Qanunlar ondan ibarətdir ki, ürəyim istəyən eləm. Ürəyim istəyənlə hərəkət eləm. Hər şey ürəyim istədiyi kimi. Valla, əsas ki, dəyişilməyin tərəfdarıyam. Nə qədər miqyasdır? Hansı miqyasdır? Valla, bax da, biraz daha yuxarıdan gözləsək yaxşı olardı. Yəni, quş göz baxmaq lazımdır, dəqiqliyinə qədər. Yəni, mən bu barədə heç deyə bilmirəm, çünki, nə bilim, şeydir. Çünki hadisənin gedişatı ilə çox maraqlanmamışam. İşlər çox olduğu üçün. Olduğu işimi qalsa daha yaxşıdır. Konstitusiyanı dəyişdirənlərin dəyişilməsinin tərəfdarıyam. Getdi, gəldi. Ara, çıx get də. Hə? Nə, yarım salça bula. Hə, ata cəhvədir bizlədir, gəl. Hə, ailə söhbətdən niyə qulaq açsaq ki? Hə, də. Zibil qabı. Salam, mənim vaxtına sıxıyırıq. Konstitusiyanı dəyişdirilməsinin tərəfdarı, yoxsa konstitusiyanı dəyişdirilənlərin dəyişilməsinin tərəfdarı. O nədir? Özünüz nədir? Səyir. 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 Kim sənin kişi var? Kimiyyətlə, konstitusiyada nə var və nə dəyişdir? Bir çox qanunlar var orada, hüquqlar, məsəl üçün. Mən xoşum gəlir ki, öz hüququmu taftalanmasına icazə vermirəm, kimsə mənə qarşı çıxanda. Hətta evdə də belə, məsələ deyəndə deyirəm ki, mən hüquqlarım var. Zıqınam, dərəsi olam, oğlan kimiyəm biraz.
Evdə sözüm keçən birisiyəm. 16 yaşım var. Qoçluyam. 1.65 boyumdur. Əjdaha eləyəm. Aprelin 1-i adınındır. Oğlan gözlərmiş qız olmuşam. Cəmimə qarşıyam. Kimisi sevmirəm. Kimləri sevirsin? Bırak öz sevdik. Fanatiyam, dəlisiyam onu. Belə şəkil çəkdirənlərdənsin. Yox, ona qarşıyam. Belə bir pozisyon göstərə bilərsiniz bizə. Sonra mən qoyasız, işte bu cüləsin. Ay, yox, nəyə gülürsün? Yəni, özünüzü ifadə edir. Yaxşı.